Salam herkese. Bugün sizinle tətilimi paylaşacağım. Bu videoları çekerken vlog çekmek, YouTube işletmek çok çetin olduğunu anladım. Vlog kamerasını ilk defa istifadə edeceğim. Necə istifadə etmək olduğunu tam dəqiq bilmirdim ve bu mənə çox çetin gəlirdi. Ona göre Temu'dan aldığım kameranı çıkartıp çekmeye başladım. İndi isə gəlin oteli biraz gəzdirim. Otel uşaqlı ailələr üçün ideal idi. Sadəcə subay və gənclər üçün heç tövsiyə edilmirdi. Çünki hər kəs uşaqlı idi. Uşaqların səs-küyü daha çox ailələr üstün təşkil edirdi. Buranın yeməkləri çox dadlı idi. Mən sağlam qida və diyetanı bir kənara qoyub doyunca, qarnım və gözüm doyunca yedim. Da mən ancaq həftə sonları şirniyyat yerdim, amma burada hər gün, hər yeməkdən sonra şirniyyat yedim. Daha sonra otelden çıxaraq ətrafla tanış olmağa başladıq. Burada outlet sözünü görüb çox sevinmişdim və iri addımlarla outletə getdim. Sadəcə orada fake məhsulların outlet olduğunu görüb oradan sürətli şəkildə çıxmağa çalışdım. Daha sonra mini moped kiraladıq və özükləyə tərəf getməyə başladıq. Bir yolu yoldaşım, bir hissəsi mən sürdüm, bir hissəsini isə 4 yaşlı qızım sürdü. Mopedlə getmək çox əyləncəlidir. Biz hər il deyirik ki, yayda moped alacağıq, bağdan Sibrizə getmək, Sibrizdən bağa gəlmək ya bağdan marketə getmək üçün çox əlverişli bir şeydir, amma hər il desək də almırıq. Hava çox gözəl idi, sərin idi, külək var idi. Və gəlib sahilə çatdıq. Çatmağımızla batmağımız eyni oldu. Əslində mərkəzə getməyi çox istəyirdim. Sadəcə qaldığımız yer mərkəzlə arasında 1 saat fərq var idi. Yəni 1 saat bizə lazım idi ora getmək üçün. Sadəcə bu moped 20 km sürətlə hərəkət etdiyinə görə biz ora 3 saata çatardıq. Bəlkə 3 saatdan da çox. 3 saatda qayıtmaq 6 saatımız itirəcəkdi və uşaqla bu yolu getmək çox çətin olardı məncə. Heç mopedin ora gedib çatacağına da inanmırdım. Mənim ən sevdiyim şey market gəzintisidir və hansı ölkədə oluramsa olum marketə girməyə çox xoşlayıram. Bir şey aldım və ya almadım. Və geri qayıdırıq, otelə çatırıq, istirahət eləyirik, hazırlaşmağa başlayırıq. Gəlməmişdən bir gün əvvəl şimer almışam və bu cılaqarlı dəriyə çox gözəl oturur, tövsiyə edirəm. Bunu almamışdan əvvəl tester kimi qoluma vurmuşdum. Sonra gəlib yatdıqdan sonra səhər oyananda belə şimerlərin nöqtələri növbəti gün qolumda qalmışdı və bunu çox bəyənmişdim və gedib onu almışdım. Əslində Tom Fordu da bəyənmişdim. Sadəcə bir qolumda Tom Ford var idi, bir qolumda Kiko'nun məhsulu. Kiko'nunki daha qalıcı oldu, Tom Ford'unki isə növbəti gün qalmadı. Yayda make-up etməyi heç xoşlamıram. Bir blesk, bir tuş mənə bəs edir. Mən hər il otelə getdikdə tezdən oyanıb çıxırdım dəniz sahilinə və günün çıxışını izləyirdim. Amma bu dəfə alınmadı çünki çox yorğun olurdum və oyananda gün çoxdan çıxmış olurdu. Bu dəsə gün batımına gedib görürəm. Bu videoları isə qızım çəkirdi. Otelin idman zalının görüntüsü çox gözəl idi. Buranı çox bəyəndim, amma idman alətlərinin sayı çox az idi. Biraz idman zalında vaxt keçirdikdən sonra buranı tərk edirəm. Səhər yeməyə çalışdığım qədər ilk növbədə sağlam yeyirəm, daha sonra şirniyyata keçirəm. Bu əslində sağlam hissəsidir, şirniyyat hissəsini isə çəkməyi unutmuşam. Əslində çox şey çəkməyi unutmuşam deməyək də bu pasiv istirahət olduğuna görə mən sadəcə sakit istirahət etmək istədim. Çünki il boyu işləyirik və bu istirahət mənə çox lazım idi. Dəniz, qum, günəş və sakitcə günəşin altında uzanmaq. Buna görə çox kamerayla, telefonla vaxt keçirmək istəmədim, amma çalışdığım qədər çəkməyə çalışdım və sizə xoş izləmələr.